Var. Asuman, sabahın xeyir. Buyur, söz səndədir. Bir dəqiqə. Asuman xanım, olduqca gözəl görünürsünüz milli geyimimizdə. Çox sağ olun, təşəkkür edirəm. Sabahınız xeyir olsun, Kübra və Sərdar və dəyərli xəbərin olsun izləyiciləri. Bəli, biz bugün sizi fərqli bir məkandan və milli geyimdə salamlayırıq. Maraqlı ola bilər, niyə milli geyimdəyik bugün? Bildiyiniz kimi, bugün 28 may Respublikanın müstəqillik günü kimi ölkəmizdə qeyd olunur və bununla bağlı 2015-ci ildən artıq Mirzə Ələkbər Sabir Fondunun təşkil etdiyi qeyri-hökumət təşkilatının nümayəndələri ilə birlikdə bir qrup müəllim, tələbə və ziyalı xanımların iştirakı ilə ölkəmizdə milli geyimdə müstəqillik gününə həsr olunaraq milli geyimdə yürüyüşlər, gəzintilər təşkil olunur. Biz də elə ənəniyyə sadiq qalaraq hazırda gəlmişik həmin gəzintidə iştirak etməyə və hazırda burada hazırlaşırıq. Yanımda elə fondun rəhbəri Sevda Tahirli var. İstəyirəm elə ətraflı məlumatı Sevda xanımdan alaq. Sevda xanım, ümumiyyətlə bu yürüyüşün məqsədi nədir? Və kimlər iştirak edə bilər? Saat neçədə başlayacaq? Buyurun. Əvvələ ATV tamaşaçılarını salamlayıram və bugünkü müstəqillik günü münasibəti ilə də hamının bayramını təbrik edirəm. Bizim bu gəzintimizin, milli geyimli gəzintimizin əsas məqsədi, deməli, həm bayramımızı keçirik, bir bayram ovqatı ilə biz bu gəzintini təşkil edirik, həm də niyə məhz milli geyimdə? Çünki bilirsiniz, mən bir tendensiya hiss eləmişəm ki, hamımız milli geyimimizi çox sevirik, çox bəyənirik. Amma sadəcə sanki belə bir təəssürat yanır ki, biz ona sadəcə səhnə libası kimi baxırıq. Və bizim də bax, bu məqsədimiz ondan ibarətdir ki, o təsəvvürü, o stereotipi biz sındıraq, səhnədən indirək milli geyimi öz üzərimizə və bilək ki, bu doğrudan da bizim milli kimliyimizin bir nümunəsidir, bir etalonudur, bir əlamətidir və bunu sevək, qoruyaq, üzərimizdə daşıyaq. Ən azından heç olmasa, hər bir Azərbaycanlı vətəndaşının dolabında, geyim dolabında bir dəst, ola bilər 3 dəst olsun, 5 dəst olsun, heç olmasa bir dəst milli geyimi olsun ki, nə zamansa geyinəndə deməsinlər ki, nə əcəb milli geyim geyimsən. Desinlər ki, nə gözəldir, keşke mən də geyinmiş olaydım. Çox sağ olun, Sevda xanım. Qeyd etdiyimiz kimi, bizi izləyən izləyicilər də bilirəm, maraqlıdır. Saat neçədə olacaq bu tədbir, harada olacaq? Bizə bu barədə məlumat verədiniz və kimlər iştirak edəcək? Əvvəl iştirakçılardan deyim, iştirakçılar bu cəmiyyətimizin müxtəlif segmentinin nümayəndələridir. Burada yazıçılar olacaq, jurnalistlərimiz var bizim, psixologumuz var, həkimlərimiz var, müəllim kollektivindən tələbələrimiz var. Bu kimi, bax, belə hər təbəqədən, hər zümrədən, cəmiyyətin hər zümrəsindən insanlarımız olacaq. Bizim marşrutumuz Dənizkənarı Bulvar, insanların gür olduğu yerlərdir. Dənizkənarı Bulvardan başlayır. Bu fontanlar bağıdır, sonra bizim ən gözəl bizim Azərbaycanımızın, Bakımızın ruhu olan İçəri şəhəri keçəcəyik və orada da İçəri şəhərdə biz İçəri şəhər qoruq idarəsi ilə birgə bir layihəmiz olacaq. Biz orada artıq bu layihəmizi həyata keçirəcək, çünki orada da bu saat festivallar keçir. Bizim bu gəzintimizi o festivalla birlikdə elə bir sintez eləyərək bir layihəni eləyəcəyik. İnşallah saat 12-də başlayacaq bizim bu gəzintimiz. Qatılmaq istəyən varsa buyursun. Çox sağ olun, təşəkkür edirik. Bəli, bir daha qeyd edirik ki, bugün 28 may Respublikanın müstəqillik günü kimi ölkəmizdə qeyd olunur və bugünlə bağlı olaraq paytaxtımızda keçirilən tədbirlərdən biri də məhz milli geyimdə olan gəzintidir. Hansı ki, artıq xanımlarımız da hazırdır gördüyünüz kimi. Və bir daha xatırladım ki, iştirak etmək istəyənlər Park Bulvar ərazisindən toplaşaraq saat 12-də bizə qoşula bilər və marşrut İçəri şəhər metro stansiyasının yaxınlığına kimi olacaq. Buyurun, mən sizlə sağollaşıram. Əgər bir başqa sualınız varsa, buyurun.